Elxan bəy, bir məqama da toxunmaq istəyirəm. Yəqin siz də xəbərdarsınız. Dünən Avropa Parlamenti Avropa İttifaqı ölkələrini Ukraynanın Rusiya ərazisində zərbələr endirməsinə məhdudiyyətləri aradan qaldırmağa çağıran qətnamə qəbul etdi və bunu sənədin lehinə 425, əleyhinə 131 deputat səs verdi. 63 nəfər isə bir tərəf qaldı. Bundan sonra da yəni Rusiya növbəti dəfə qəzəbləndi. Bildiyimə görə Rusiya Dumasının spikeri Vyacheslav Volodin deyib ki, bu artıq bu çağırışlara əməl olunarsa nüvə silahından istifadə ilə dünya müharibəsinə gətirib çıxaracaq və hətta hədə qorxu da gəlib ki, Rusiyanın Sarmat raketi Strasburqa 3 dəqiqə 20 saniyəyə çata bilər. Yəni doğrudanmı hansısa bir bu hədələrin bir real əsası var? Bu bir. İkincisi də yəni Rusiya üçün hansısa bir qırmızı çizgi qaldı mı? Yo, qırmızı çizgilər çoxdan pozulub. Qırmızı deyil, artıq qara qırmızıdır. Cilana rəngindədir. Yadınıza gəlirsə 2022-ci ilin təxminən iyun ayı idi. İlk dəfə Xaymasdan danışanda Ruslar deyirdilər ki, qırmızı xətti əgər versəz reaktiv öldürücü silahlar dünyanı dağıdarıq. Sonra Sovet raketləri demirlər. F-16-lar məsələsi ortaya gələndə Ruslar dedilər ki, dünyanı dağıdarıq, dünyanı partladarıq, yandırarıq, özümüzü də öldürərik, sizi də öldürərik. Və Volodinin dediyi təbii ki, bilifdir, növbəti bilifdir. Volodinin yadından çıxmayıb ki, NATO-nun Leningrad vilayəti ilə sərhədi. Finlandiyanın 1200 kilometr deməli Leningrad vilayəti ilə sərhəddi. Və əmin necə oldu ki, Volodinin başı çıxır bu məsələlərdə, ömrünü, həyatını necə deyərlər bu işlərə, həm də bu strateji nüvə silahlarına həsr edən nüvə mərkəzləri, dünya mərkəzləri bunu bilmirmi? Əgər onun dediyi kimi də oradan da 3 dəqiqədən 20 saniyə çatırsa, sizə əmin edirəm ki, Qərbin o cümlədən silahları demirəm 2 dəfə hər halda bir 30-40% tez satır. Yəni bununla bağlı onun dediyi təbii ki, məsuliyyətsiz bir addımdır və daxili, bilirsiniz, Mahir Bəylər çox şeyi həm də daxili ictimaiyyəti hesablayırlar. Yəni deyirlər, görürsünüz, bizdən qorxdular. Biz dedik, bunlar qorxdular. Çünki bilirlər ki, Avropada doğrudan da harınlanmış bir, belə deyək, müəyyən ictimai dövlət xadimləri var və onlara doğrudan da təsir edir, çünki onlar öz elektoral bazaları ilə, yəni demokratiyanın belə deyək də zərərli deməzdir. Yəni demokratiya belədir də, demokratiyada deyirlər ki, biz sənə səs vermişik, sən niyə bizi qorumursan? Tutaq ki, Ruslar bizi hədəlir, bəs sənin cavabın? Məsələn, o da məcbur olur deyək ki, el eləyəcək ki, yəni nüvə silahından istifadə edilməsin, amma bunu Ruslar deyək, göstərirlər ki, gördünüz, biz dedik, onlar bizdən qorxdular. Amma qorxmağa heç bir əsas yoxdur. Yəni bunu biz ayrı verilikdə danışarıq. Nüvə silahından istifadə etməyə həm texniki tərəfi çox çətin bir məsələdir. Mən həmişə deyirəm, növbətçi zabitdən, bu idarə etmə, deməli, pultumda oturan zabitdən başlamış, baş qərargah rəisi və ali baş komandan ki, axırıncı sözü deyir. Ora qədər 5-6 mərhələ keçir, hamısı kodlaşdırılır, nüvə silahları, məsələn, xüsusi bunkerlərdə, xüsusi belə deyək, soyuducularda saxlanırlar, xüsusi iqlim şəraitində saxlanırlar. Mən hətta hardasa əminəm ki, Rusiyanın dediyi qədər də onun nüvə gücü yoxdur. Çünki tarixdə yadımıza salaq, Karib böhranı zamanı da Xruşov Kennedy-ni hədələyirdi ki, Amerikan gənc prezidentini hədələyirdi ki, bizdəki raketlərin sayı Rus qadınlarının piroşki bişirməsi kimidir. Biz istədiyimiz qədər istehsal edirik. Sonra Karib böhranı başa çatandan sonra məlum oldu ki, SSR-nin cəmi 2 dənə ballistik raketi olur. Yəni qitələr arası. Təxminən belədir. Yəni dediyi qədər deyil. Təbii ki, nüvə silahı var Rusiyanın, bu heç, bu yəni dəqiqdir, bu yoxlanılır, buna baxılır, bunu izlənilir peşlərdən. Amma dedikləri qədər deyil və zaman məsələsində Rusiya nüvə müharibəsini uduzda bilər. Bunu Putin bilir, təhlükəsiz xidmətdə bilir. Amma indi bu dəfə də təbii ki, Volodinin ağzına bir söz atırlar. İndi hər dəfə növbə ilə danışmalıdırlar. Bir də Medvedev deyir, bir də nə bilim Volodin deyir, bir də Putin hədəliyir. Aha, hamısı bir nəfər eləməlidir. Yəni bu idarə olunmaz sistemdir. Ona görə nicarancılıq əsaslıqdır.